Talihin ironiyasına bahçe, olmayan tarixi qanla, qətliamlarla zəngin Ermənistan özünü Cənubi Qafqazda demokrasiyanın lokomotivi qələmə verir və bunu saxta erməni soyqırımını gözlərə soğan, törətdiyi real Xocalı soyqırımını isə havadanlarının yardımı ilə tarixin yaddaşından yayındıran Ermənistan bəyan edir. Belə ki, Armeniya Report'un analitiki Razmik Akopcanyanın qələmə aldığı məqalədə yazılanlar söylənən fikirlərin bariz sübutu kimi sayılə bilər. Beləliklə, erməni müəllif yazır. Avropa İttifaqı Şurasının sədri Charles Michel Rusiyada keçiriləcək prezident seçkiləri ilə bağlı istehzalı yazı dərcidir. Mən Vladimir Putini bugün başlayacaq seçkilərdə qələbəsi münasibəti ilə təbrik etmək istərdim. Müxalifət yoxdur, azadlıq yoxdur, seçim yoxdur deyə o qeyd edir. Müəllif qeyd edir ki, mən də eləcə də Ermənistanın istənilən vətəndaşı eyni yazını dərc edə bilər. Bizim bunu etməyə tam haqqımız var. Həqiqətən də bizim ölkəmiz bütün region üçün aydın və canlı demokratik liderdir. Azərbaycanda klassik diktaturadır, Gürcüstan yarı demokratik dövlətə çevrilib və heç bir halda öz harici siyasət istiqamətləri ilə bağlı qərar vermək iqtidarında deyil. Belə ki, Tiflis Rusiya ilə əməkdaşlıqdan bütün mümkün gəlirləri əldə etməklə yanaşı, həm də Avropalı sayılmaq istəyir. Bu həmişə, hətta Mikhail Saakashvili'nin prezidentliyi dövründə də belə olur. İndi bunu xatırlatmaq o qədər də uyğun deyil, amma həqiqət ondan ibarətdir ki, hələ o zaman Gürcüstan ona qarşı müharibəyə başlayan ölkə ilə iqtisadi əlaqələri fəal şəkildə inkişaf etdirildi. Nəticədə bu ölkədə bütün hakimiyyəti ondan sonra kimin bu ölkənin baş naziri olacağına özü qərar verən oliqarx Bizina İvanişvili ələ keçir. Ermənistan isə öz aydın seçimini edir. Düzünü desəm, o bunu Rusiyada açıq şəkildə bəyan etdi. Rusiya deyildi ki, ölkəmizdə heç kim onu daha strateji müttəfiq hesab etmir. Çünki o müttəfiqlik öhdəliklərini və missiyasını yerinə yetirə bilməyir. Rusiya qondarma arsa xalqını etnik təmizləmədən qorumadı. Azərbaycan suveren ərazilərimizin bir hissəsini ələ keçirəndə də Rusiya Ermənistanı müdafiə etmədi. Son zamanlar isə Rusiya tez-tez Azərbaycanla birgə bəyanatlar verir. Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Zaharova qürurla Azərbaycandan hədiyyə edilmiş arı bülbülü sinəsinə taxır, sanki bunda biabırçı heç nə yoxmuş. Ancaq biz hamımız Maşa və onun Kremlindəki ayları haqqında çox həqiqətləri başa düşdük. Onlar da başa düşdülər ki, biz artıq eyni yolda deyil. Ermənistan demokratik qərbə, Avropa İttifaqına, NATO-ya doğru irəliyir. NATO rəhbəri Jens Stoltenberg'in martın 19-da başlayacaq səfəri isə bu istiqamətdə daha bir addım olacaq. Və Fransanın Ermənistanın müdafiəsini öz prioriteti adlandırması isə bu zəncirin bir həlqəsidir. Biz hamımız Ermənistanın hansı təhlükə və çağırışlarla üzləşdiyini çox gözəl başa düşürük. Azərbaycan bizə qarşı addımları başa düşüləndir və təhlükəlidir. Amma daha vacibi odur ki, Rusiya da Ermənistanı təhdid edir. O açıq şəkildə bütün mümkün platformalardan bizi təhdid edir. Ona görə də Ermənistan hava hücumundan müdafiə sistemini əhəmiyyətli dərəcədə gücləndirməli və aviasiyasını modernləşdirməlidir. Nəinki Azərbaycan, nəinki bayraqdarlar, haroqlar şəhərlərimizi vura bilər. Hətta Rusiyada artıq sübut edib ki, Kreml hər hansı bir ölkənin əhalisini qana bələməyə hər an qərar verə bilər. Doğrudur, nadir hallarda ayıq olan Dmitri Medvedev hələ İrəvanı tarixi Rus şəhəri adlandırmayıb, ancaq Kiyev və Odessa haqqında bu boşboğazlığı edir və nəticədə Odessa raket zərbələri endirilir. Üstəlik onlar Rusiyanın qanlı diktatoru Vladimir Putini yeni müddətə yenidən seçdiyi cümurur. Beləliklə, Ruslar Putinin bütün əvvəlki və gələcək cinayətlərinə şərik olurlar. Və biz başa düşməliyik ki, Ermənistan hər an bu cinayətlərin növbəti hədəfinə çevrilə bilər. Biz buna hazırıq. Biz vətənimiz üçün Avropa dəyərləri uğrunda döyüşməyə hazırıq. Əminəm ki, Qərb bunu görür və ölkəmizə dəstək tədbirlərini daha da sürətləndirməyə haqda fikirləşir.